Azərbaycan BMT-nin təsdiq etdiyi qlobal layihənin inkişafında nəinki iştirak edir, həm də layihəyə böyük töhfələr verir. Bunu Başnazirin müavini Əli Əhmədov 2021-2025-ci illər üçün BMT və Azərbaycan arasında dayanıqlı inkişaf üzrə əməkdaşlığa dair çərçivə sənədinin hazırlanması məqsədi ilə Milli Məsləhətləşmə seminarında deyib. Başnazirin müavininin sözlərinə görə ölkəmizin növbəti 10 ildə də bu layihələrə töhfələr olacaq. Azərbaycan az sayda ölkələrdəndir ki, 2017-ci və 2019-cu illərdə özünü 2 milli hesabatını veribdir. Bu, ondan xəbər verir, onu sübuta yetirir ki, Azərbaycan Birləşmiş Millətlər Təşkilatının təsdiq etdiyi qlobal layihənin həyata keçirilməsində nəinki iştirak edir, ona böyük töhfə vermək istiqamətində də səylərini göstərməkdədir. 5 illik proqram sənədi olan BMT Azərbaycan dayanıqlı inkişaf üzrə əməkdaşlığa dair çərçivə sənədi 2021-2025-ci illər ərzində BMT-nin Azərbaycandakı sisteminin fəaliyyətinə bələdçilik edəcək. Yeni sənəd 2020-ci ildə başa çatacaq, BMT Azərbaycan tərəfdaşlıq çərçivəsini əvəz edəcək. Bugünkü tədbirin əsas məqsədi ondan ibarətdir ki, BMT-nin Azərbaycana növbəti 10 il ərzində hansı sahələrdə daha çox investisiya qoyulmalı olduğunu müəyyən edək. Azərbaycanda son illərdə həm iqtisadi, həm də sosial sahədə böyük irəliləyiş var. Lakin bəzi regionlarda, kənd yerlərində elə əhali qrupları var ki, onlar bərabər imkanlarla təmin olunmur. Bu kateqoriyaya qaçqın və məcburi köçkünlər, iqtisadi durumu zəif olan qadınlar, əlillər də daxildir. BMT olaraq çalışmalıyıq ki, bütün bu insanlar tərəqqinin nəticələrindən bəhrələnə bilsinlər. Tədbirdə çıxış edən Əmək və Əhalinin Sosial Müdafiəsi Naziri Sahil Babayev qeyd edib ki, sosial sahənin inkişafı ölkənin ümumi inkişafı ilə əlaqəlidir. Bu, dayanıqlı inkişafda özünü göstərir. Sosial islahatları xatırladan nazir qeyd edib ki, hazırda Azərbaycan MDB məkanında minimum pensiyanın alıcılıq qabiliyyətinə görə birinci, minimum əmək haqqının alıcılıq qabiliyyətinə görə isə ikinci yerdədir. Seminara sabah yekun vurulacaq. Sevinc Əminzadə, Feyruz Rəhimov, CBC.